Moskvadakı Krokus City Hall kompleksində törədilən terror aktında Rusiya vətəndaşlarının da iştirak etdiyinə dair iddialar yayılıb. Bir sıra Rusiya Telegram kanalları 4 Rus vətəndaşının hadisə yerindən Renault Logan markalı avtomobillə qaçdığını, sonradan Bryansk vilayətində saxlandıqlarını yazıb. Rusiyanın Daxili İşlər Nazirliyi yayılan məlumatlara münasibət bildirib. Daxili İşlər Nazirliyi bu iddiaların həqiqəti əks etdirmədiyini və saxlanılanların hamısının xarici ölkə vətəndaşı olduğunu açıqlayıb. Xatırladaq ki, hadisə nəticəsində ölənlərin sayı 133-ə çatıb.